Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dünən səhər saatlarında Bakıda baş verən dəhşətli qəzanın anban görüntüləri yayılıb, Oxazın əldə etdiyi görüntülərdə yük avtomobilinin sərnişin avtobusuna çırpılma anı əks olunub. Həmin görüntüləri təqdim edirik, qeyd edək ki, qəza zamanı 5 nəfər həlak olub, 25 nəfər yaralanıb. Hadisəyə yük avtomobilinin sürücüsünün sükan arxasında yuxulaması səbəb olub. Qəzanı törədən 19 yaşlı sürücü Mahmud Əzizov saxlanılıb. Allah rəhmət eləsin, amin.